Hörmətli izləyicilər, yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalanda, tam mərkəzdə gözəl bir mənzildir. Bir otağın 2 otağa düzəlmə mənzildir. 65 kvadratdan ibarətdir bu mənzil. Hal-hazırda mənzilin giriş hissəsindəyik. Gördüyünüz kimi bu hissə qranit döşənilib, istipoldur. Hörmətli izləyicilər, keçək bir otaqlarla tanış olaq. Çox gözəl zövqlə təmir olunub, keyfiyyətli təmir olunub. Burada yerləşir mənzilin qonaq otağı, bir otaqdan 2 otağa düzəlib. Bir otaqdan 2 otağa düzəlmə olduğu üçün də yalnız bu cür alınır. Mətbəx burası alınıb. Mətbəxin pəncərəsi təbii ki çölədir. Çox qəşəng təmir olunub. Buradan keçək, mətbəxi təqdim edim sizə. İşıqlı, rahat mətbəxi var. Mətbəx mebeli yığmaq üçün belə bir hissə, yəni yer var, ayrılıb. Rahatlıqla mətbəx mebeli yerləşəcək. Mənzil 16 mərtəbəli binada yerləşir. Heydər Əliyev adına parkın tam yaxınlığında, musiqi məktəbinə yaxın 16 mərtəbəli qazlı kupçalı binada yerləşir. Qonaq otağı və mətbəxlə tanış olduq. Keçək buradan yataq otağı ilə tanış olaq dəyərli izləyicilər. Burada yerləşir mənzilimizin yataq otağı. Yataq otağında ölçüsü yaxşıdır. Bir otaqdan 2 otağa düzəlib. Tam qazlı kupçalı binada yerləşir. Ölçüsü yaxşıdır. Rahatlıqla yataq mebelləri yerləşəcək. Kombi sistemi çəkilib. Kombi üçün yer burada ayrılıb. Demək ki, qazın sayğacını görürsünüz. Yaxşı təmir olunub. Yer laminatdır, təbii ki altına dikt vurulub, üstünə laminat. Təmir çox yaxşıdır. Burada qaldı sizə sanitar qovşağını təqdim edim. Sanitar qovşağı da çox genişdir. Yeri istif oldu. Asma tavan. Və burada duş kabini üçün yer ayrılıb. Çox yaxşı hamamı var. Kabinə üstündə çox əlverişli yerdir. Bütün aksesuarların yeri qoyulub. Aksesuarlar siz tərəfdən qoyulmalıdır. Təbii ki, mənzil təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Tam qazlı kupçalı yaşayışlı binada yerləşir. Bu mənzil haqqında daha ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın və qeyd olunmuş nömrəyə əlaqə saxlayın. Bütün mənzillər haqqında və bu mənzil haqqında ətraflı məlumat əldə edin. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.